Mənim kızım Qazax rayonunda ikinci kursda oxuyur kolejdə, Devlet Kolejində ikinci kursda oxuyur. Kızım dərsdən evə gələndə Şəmkirdə qaçırdıqlar, yəni öz ərazimizdə. Ona səbəbkar da mənim daim Zamanov Ramiz, onun xanımı Zamanova Zubadə və onun kızı Zamanova Günel öz qaynına, mənim kızımın xəbəri olmadan, yəni qoca kişiyə qaçırdıq zorla. Çığırda-çığırda aparıflar mənim şahımı, uğrayıflar belə deyək. Baxmayaraq ki, onlar deyir ki, evlənmək məqsədindən, amma o evlənmək məqsədli deyil. Oğlan demək olar ki, mənlə yaşıddı, kızımın atasıyla yaşıddı. Prosto mənim kızımı belə məcburi şəkildə apardılar ki, onunla olsun. Mən də polisə Şəmkir rayon polisinə müraciət elədim. Bir həftədən sonra, bir həftə gizlətdilər. Bir həftədən sonra mənim uşağımı tapdılar, üzümə verdilər. Ondan sonrasına da zorla, daimin kızınla yoldaşı, zorla oğlana örgədərək, belə deyək də, örgədərək deyib ki, elə ki, o, təcavüz elə o qız sana qalsın, sənin əlindən almasınlar. Oğlanla kızın arasında 18 yaş fərq var. Hə, elə də olsa mənim qəbulumdur, belə də olsa, o mənim balamdır, balamdan keçmirəm. Nə uşağım istəmir, nə mən istəmirəm. Biz onları istəmirik. İndi də bizdən əl çəkmirlər. Oğlandan da Şəmkir polisi də prokurorda pul alıb yubadırlar ki, qızın 18 yaş tamam olsun. Hər 18 yaş tamam deyil uşağımın. Vaxt uzadırlar. İndi də deyirlər ki, stop qoymuşdular ayın 20-si günü. İndi də deyirlər ki, yox, oğlan qara yolundan çıxıb gedib. Bilmirəm bu nə dərəcədə doğrudur. Mənim uşağım təhsilindən qaldı, psixologiyası pozulub, daha özünə qapanıb. Yəni ki, belə olmağını mən də istəməzdim. Şəmkir polisi baxmır, prokurorluğu baxmır, hamısı rüşvət alıb oturub yerində. Bu nə dərəcədə düzgündür, cinayətkarı buraxıblar. Bu prokurorluqdan dünən zəng eləyiblər ki, xitam vermiş işə, heç bir dəlil sübut yoxdur. Uşaq gözümüzün qabağında dəlil sübutdur, bir belə şeylərimiz, hə, deyir paltarı yoxdur onun ortada, hə, cırılan paltarı yoxdur, üstündə cırılan paltarı yoxdur, oğlan evi vermir onu da bizə, mən indi nağarım bilmirəm. Mənim uşağım bir aydır təhsilindən qalıb. Gəlirlər qapımıza ki, uşağı verməsən, səni öldürəcəyik. Hamımızı təhdid edirlər. Eşiyə çıxa bilmirik, uşağı dərsə qoya bilmirəm. Uşağın bütün psixologiyası pozulur. Bəli. Bir ananın şikayətini eşitdiniz. Əliyeva Elnarə. Şəmkir rayonundandır. Şəmkirin özündən. Qızı 2005-ci il təvəllüdlü olan Tağıyev Nuray, Ramin qızını, Zamanov Asif, Tolik oğlu 1989-cu il təvəllüdlüdür və küçədən götürüb, indi onlar ona qaçırmaq deyirlər. Amma qaçırır. Amma məncə bu qaçırmaq deyil, bu adam uğurluğudur. Nəyə görə? Məndən xəbərsiz. Bir neçə nəfər, çünki orada Asifin dostları da olub, bir, iki, üç nəfər dostları da olub. Xəbərsiz, bu adamın ağzını bağlayıb, əl-qolun tutub, maşına basıb aparırlarsa, bu adam uğurluğudur. Bu qız qaçırmaq deyil. Qaçıranda qız da razılıq verir, oğlan da iki tərəf bir-birinin razılığına bir-birinə qoşulur, gedir. Mən düşünürəm ki, bu adam uğurluğudur. Və Zamanov Asif 1989-cu il təvəllüdüdür, qızımız 2005-ci il təvəllüdüdür, götürüb aparır oktyabrın 12-sindən 19-una qədər öz evində saxlayır və apardığı dəqiqədən dəfələrlə bu az yaşlı qıza 18 yaşı ilə tamam olmayıb, gündə dəfələrlə təcavüz edir. Nə anası, nə bacısı, nə əmisi, nə əmisi arvadı, nə cicisi, nə bibisi bu adama bir dur deməyib. Əksinə onu həvəsləndiriblər ki, qızla daha çox yat, qıza daha çox təcavüz et ki, onu sənin əlindən almasınlar. Bizim qanunlarımız. Demək olar ki, qızımızın iki qardaşı var, az yaşlı qardaşı var. Anası da restoranda, kafedə, nə bilim, ev işləri olanda ev işlərinə gedir, qab yuyur, ev təmizləyir, paltar yuyur. Yəni, belə bir adam, qadındır da, ailəsini dolandırır, mücadilə edir,
ailəsini dolandırmaq üçün. Bizim Nuray balamız Qazaqda, Qazaq rayonunda təhsil alır. Təhsil alır kollecdə, maliyyə kreditdə, ikinci kursda. Və hadisə baş verir oğlan. Götürür qızımızı az yaşlını Şəmkirdən qaçırıb. Məlum olur ki, işə Qazaq rayonu baxır və Qazaq rayonu da orada işi bağlamağa çalışır ki, hadisə bizdə baş verib və qızı məcburi gətiriblər polisə. Onun dilindən izahat alıblar ki, mən könüllü olaraq bu oğlana 1989 təvəllüdlü Zamanov Asifə könüllü olaraq mən Tağıyev Nuray 2005 təvəllüdlü qız qoşulub qaçmışam. Və ona orada təsir göstəriblər, onu qorxudublar, ona çox böyük təpkilər göstəriblər. Əzizlərim, hörmətli Şəmkir rayonu, Şəmkir rayonunun polisi, xəbərdarsınız. Bundan xəbərdarsınız. Bu, artıq Zamanov Asifin ikinci dəfədir qız qaçırır. O, artıq sizdə qız qaçırdan kimi qeydiyyatdadır. Və bu qızı, hələ o birinci qızdan danışmıram. Mən Nuraydan danışıram. Apardığı dəqiqədən o qıza bir gündə, bir neçə dəfə təcavüz edib. Hörmətli polis, hörmətli məhkəmə, hörmətli nə bilim kimlər, müstəntiq. Dəfələrlə 102-yə zəng vurublar. 102 oradan Qazaxa, Şəmkirə. Çünki artıq işi Qazaq götürdüyünə görə Qazaxa da təsir etməyə çalışıb. 102-dən onlara deyiblər ki, bu işlə məşğul olun. Və dünən bunun anasını çağırıblar, polisə dəvət ediblər Şəmkir rayonunda və deyiblər, bu işə xitam verildi. Biz oğlanı tapa bilmirik. Oğlan Azərbaycandan çıxıb. Oğlan cinayət törədib. Az yaşlını qaçırıb. Və ona qaçırıb, yox, oğurlayıb. Siz desəz də qaçırıb. Birinci 18 yaşı tamam olmamış bir qızdan siz izahat ala bilməzsiniz ki, o könüllü gəlib. Siz özünüz burada da bilirsiniz də qanunlarımızı pozursunuz, qanun pozursunuz. Və digər oğlan hadisə baş verən kimi siz xəbərdar olmuşsunuz. Necə ola bilər oğlan çıxsın, geçsin haradasa, tapa bilmirsiniz, onu tapmırsınız. Onunla bir yerdə, bu adam uğurluğunda, qız qaçırtmada onunla bir yerdə 2 və 3 dostu iştirak edib. Xahiş edirəm. Onları tapın. Və mən 8 gün oğlanın evində qalıb. Bəli. İndi üzümü tuturam Şəmkir rayonunun polisinə, polis rəisinə, müstəntiqinə, prokuroruna, məhkəməsinə və digərlərinə sizin az yaşlı qızınızı oğurlasalar, qaçırsalar, aparıb bir gündə 6-7 dəfə, heç 6-7 dəfə olmasın, 3 dəfə, 4 dəfə o istəmədən, onun razılığı olmadan, onun yaşı azdır, 18 yoxdur, təcavüz etsələr, nəyəsiz? Mən bunu gündəmdə saxlayacağım. Mən bunu hər gün gündəmdə saxlayacağım. Buradan Daxil İşlər Nazirliyinə müraciət edirəm. Bizim 2005 təvəllüdlü qızımız Tağıyeva Nuray Ramin qızı Zamanov Asif Tolikoğlu tərəfindən əgər bu icazəsiz aparılıbsa, bu oğurluq sayılır. Adam oğurluğu sayılır. Bu qızı aparıblar və təcavüz ediblər. 8 gün evlərində saxlayıblar. Məndən bu qədər. Mən bunu gündəmdə saxlayacağım. Sara Səfra Bahadırdan bu qədər.